hörmətli Ümid TV izləyiciləri, biz bugün Xocalı soyqırımı ilə bağlı 270 nömrəli məktəbdə tədbirdəyik. Bugün biz 20-ci əsrin ən dəhşətli faciələrindən biri olan 26 fevral 1992-ci Xocalı soyqırımının 26-cı il dövründə həsr olunmuş qanla yazılmış tariximiz adlı anım mərasimində toplaşmışıq. Tədbiri açıq elan edirik. Erməni quldurları onların gücündən istifadə edərək Xocalı şəhərini tamamilə dağıtmış, dinc əhaliyə xüsusi qəddarlıqla divan tutmuşlar. Ermənilərin məqsədi Xocalıda yaşayan əhali tamamilə məhv etmək və bununla da Azərbaycan xalqının mübariz ruhunu öldürmək, xalqın qəlbində bir erməni xofu yaratmaq idi. Erməni əhatəsində olan şəhərdə qalmış təqribən 2500 nəfər əhali yaxınlıqdakı azərbaycanlılar məskunlaşmış Ağdam rayonunun mərkəzinə çatmaq ümidi ilə şəhəri tərk edib.
nəticə dəhşətliyidir. Bu qırğının nəticəsində 613 nəfər həlak olub. Onlardan 63 uşaq, 106 qadın, 7 valideyn yetirmişdir. 130 uşaq valideynlərdən biridir. 487 nəfər yaralanmışdır. 1273 nəfər isə əsir götürülmüşdür. 150 nəfər itkin. Dövlətin bir əhalindən Bakına 92-ci tarixli olan qiymətlərlə 5 milyard rubl dəyərində ziyan vurulmuşdur. Vida baş kəsənlər, sərbət üçün, pul üçün, yarpaq kiməsə. Qarabağ bizimkidir, qışqırır. Niyə kömək gələn millət, əl üzüb hər yanda. Gecənin qaranlığı, güllələr tək tək tutur. Oh, gəzən yaldızaqlar, millətə divan tutur. Sən kömək olay Allah, dağlar qarlı yollarda. Bu dağların qoyma, güldü bax, gün aynə bənd var idi. Neçə dudağı şəkər, söhbəti qəlb var idi. Neçə incə bir gözəl, zülfü kəməl var idi. Yoxdu daha, nağıldı, itdi, batdı, dağıldı. Mənim şirin qafiyəm, mənim üçcə imzalım. Xocalım, ay xocalım. Azərbaycana o dövrdə rəhbərlik edənlərin və hakimiyyətə gəlmək uğrunda mübarizə aparan qüvvələrin xəyanətkar əməlləri nəticəsində ermənilər istəklərinə nail olurlar. Xocalı sakinləri vətən torpağını qəhrəmanlıqla qorunurlar. Erməni quldurları müdafiədə dayananları gülləriyir, evlərdə əllərini keçənlə varsa hamısını qarət edir, özləri ilə gətirdikləri yük maşınları yükləyib Xankəndi tərəfə göndərirlər. Ermənilər görünməmiş vəhşiliklə insanları məhv edib evlərə, şəhərlərə od vururdular. 26 fevral bundan sonra Azərbaycan xalqının və dünyada bir çox insanların yaddaşında kədərli, matəmli bir gün kimi qalacaqdır. Erməni qançərlərinin bu cinayəti xalqımıza qarşı törədilən dəhşətli soyqırım günü kimi tarixə yazılmalıdır. Hamımızdır bu vətən. Dar günündə xilaskarı el olar. Arzuları gönçələnib gül olar. Çeşmələri qovuşaraq sel olar. Arpa çayı, kür, araqdır bu vətən. Çox olubdur qeyb olmuşum, itmişim. Bilə-bilə şəhidliyə getmişim. Olmasaydı rəyaqətli keçmişi sevilərək sayılmazdı bu vətən. Vətən məni yetişdirib bu ellərə yolladı. Bu torpağa qurban deyib Allaha ismarladı. Hoş oturma çalış dedi, xidmət eylə vətənə. Sülüm sənə halal olmaz, sən baş əysən düşmənə. Hoş oturma çalış dedi, xidmət eylə vətənə. Sülüm sənə halal olmaz, sən baş əysən düşmənə. Şirali, hey! Şirali, Azərbaycan əskəri. Dönməz geri, hey! Dönməz geri.
Qayğı göstərən professor, əməkdar müəllim, Bakı şəhər üzrə təhsil idarəsinin müdür müavini Hüseyin Əsgərova söz verilir. Əşərlər, əziz müəllimlər, ən başlıcası əziz balalar. Sözsüz belə bir mövzuda danışmaq baş verən hadisə ilə həm də qəhrəmanlıq mübarizəsi haqqında ikisini bir araya gətirib onlar haqqında söz söyləmək və balalarımızın baş verən hadisəyə münasibətinin bu cür ifadəsi haqqında nəsə demək, söz söyləmək doğrusu çətindir. Amma iş burasındadır ki, bu baş verənlər mənə elə gəlir ki, hər şeydən əvvəl bizim xalqımızın qəhrəmanlıq tarixinə yazılan səhifələrdir. Heç şübhəsiz ki, azadlıq illa azadlığa gedən yol dünyanın heç bir xalqının tarixində asanlıqla olmamışdır. Bu cümlədən Azərbaycanın tarixində. Ona görə də biz bu baş verənləri hər şeydən əvvəl bizim xalqımızın mübarizə tarixi kimi nəzərdən keçirməliyik. Mənim fikrim, düşüncəm bundan ibarət. Baş verənləri analiz, təhlil etməliyik, sintez etməliyik və gələcəyə baxmalıyıq. Bu baş verənlərdən həm də biz dərs almalıyıq. Çox çətinliklə əldə etdiyimiz azadlığı, müstəqilliyi köz böbəyi kimi qoruyub saxlamağa bacarmalıyıq. Bir dəfəlik bilməliyik ki, bu müstəqillik, bax, elə-belə başa gəlməyibdir. Xalqımızın uzun mübarizəsi və qanı bahasına başa gəlibdir. Ona görə də bizim balalarımız baş verən bu tarixi, keçmişi, olub bitənləri yaşamalıdır, bilməlidir bizimlə birlikdə və dövlətçiliyimizin, dövlətimizin yanında olmalı, müstəqilliyimizi göz övəyi kimi qoruyub saxlamalıyıq. Bu dünyada can sağlığından əziz bir nimət varsa, onun adı müstəqillikdir. Çünki müstəqil olmayandan sonra heç birimizin canı sağ olmayacaqdır. Müstəqillik olmayan yerdə ümumiyyətlə insanlıqdan söhbət gedə bilməz. Onun adı bir adı var, köləlik. Biz bu müstəqilliyi çox çətinliklə qazanmışıq, əziz balalar. Bir daha onu vurğulamaq istəyirəm ki, o müstəqilliyini qorub saxlanması üçün hər kəs əlindən gələn etməlidir. Bizim işimiz isə, biz təhsil işçilərinin və siz balalar, nəsil alanların işi, yaxşı təhsil verməkdən, yaxşı dərs deməkdən sizin vəzifəniz isə əziz balalar, yaxşı olmaqdan ibarətdir. Çünki siz nə qədər yaxşı olsanız, nə qədər bilinçli savadlı olsanız, biz Qarabağın azad olunmasından bir o qədər yaxın basıyırız. Onu bilmək lazımdır ki, müasir dünya 21-ci əsr dərraşı əsridir, beyin əsridir, ağıl əsridir. Ona görə də biz bu işin tezliklə ərsəyə gəlməsini, yəni düşmən tatlağı altında olan torbaqlarımızın azad olunmasını istəyiriksə, gecəmizi gündüzümüzə qatıb
oxumalıyıq. Mən bu məqamda istəyirəm bu öndəri bir kəlamını sizin diqqətinizdə çatdıram. Gələcək bilişli insanların çiyinlər üstündə qurulacaqdır. Və onun məntiqi davamı olaraq mühtərəm Prezidentimiz İlham Əliyev cənablarının dediyi bir kəlamı əziz balalar sizə xatırlatmaq istəyirəm. Müasir dünyada hər şey bilik, bilik savad təhsil edilir. Əgər bu belədirsə, əgər bu dünyanın tarihini həll edən bir məsələdirsə, Qarabağın məsələsini biz bu yoluna daha təhsil edə bilərik. Ona görə də gözəl balalar, bu keçmişdən biz dərs çıxarıq, yaxşı oxumalıyıq. Yaxşı oxumalıyıq, yaxşı oxumalıyıq. Biz ancaq bu yolla dövlətimizə xidmət edə bilərik, dövlətçiliyimizə xidmət edə bilərik, möhtərəm prezidentimizə xidmət edə bilərik, onun dayalı ola bilərik, onun yanında ola bilərik. Allah sinamızı var eləsin, Allah bizi qorusun, Allah dövlətimizi qorusun, dövlətçiliyimizi qorusun. Mən bugün bu auditoriyada tam əminliklə deyirəm sizə, Qarabağın azad olunması bizim öz əlimizdədir. Yetər ki, hər birimiz qazandığımız bu uğurun yanında olaq, müstəqilliyimizin yanında olaq, dövlətimizin yanında olaq. Allah sizi bir daha var eləsin, Allah qorusun. Sizi də, bizi, hamımızı, dövlətimizi tövbə qaldınız. Sağ olun. Veteranı və şəhid ailələrinin ictimai birliyinin Nizami rayon filialının sədri Mehdiyev Məhəmməd Məhəmmədoğluna verilir. Çox sağ olun, qiymətdarım sözlərində deyirəm. Bocalı faciəsi elə bir faciədir ki, onu sözlə ifadə etmək çox çətin məsələdir. Və fevral ayı gələndə qar yağar var, adam ümumiyyətlə fevral ayı gəlsin, qar yağsın. Fizik həmən günləri biz bir ay yaşayırıq. Mən şəxsən özüm, o faciənin canlı şahidiyəm. Şamil mənim, ilk kadrda gördüyümüz gibi Şamil mənim buradadır. Bir iki gündən qabaq Türkiyənin prezidenti Cənab Erdoğan Türkiyə prezidenti qəbul edib, onunla görüşürəm. Bugün Türkiyədədir, ona görə gələdim. Mən de xırda bir elementar bir şey deyim. Təsəvvür edin, 18-20 yaşında bir qız 60 Nayemli kişilərlə girov düşür. 8 gün onların əlində qala. Hər saniyə, hər dəqiqə olmazın zülümlərinə, ağla gəlməyən zülümlərə düşər olar. Hər an qapı döyüləndə o insan and içir, içir, mənim bütün bədənim vücudu əsirdir. Nə qədər insanı döyərlər, nə qədər insana əzab verərlər, nə qədər insana alçaldırlar. Və o cümlədən burada gördüyünüz kadrlar var. O kadrların hər biri insanın ağına gəlinməz dərəcədə işkəncələrə məruz qalmışdırlar. Yəni bu soyqırımdır, bu adi bir faciədir. Bunu biz faciə kimi qəbul etməli deyirdik, bunu biz soyqırım kimi qəbul etməliyik. Orada yaş yarımlı uşağın beynini hər hansı bir alətlə deyə bilmərəm. Görməmişəm o alətli. Beyninin qapaqlarını götürəsəm. Orada yaşlı qadının olmadığı işkəncəsi verəsəm. İnsanlığa xas olmayan hər hansı bir fikrinizə gələcəyində varsa olmaq zorunda olmaz. Orada Xocalıların başına tətbiq olunur, Xocalı sakinlərin başına tətbiq olunur. Xocalı şəhid olubdur, Xocalı cəmatına şahid olubdur. Yəni bu elə bir faciədir ki, onu bu yaşında mən 60 yaş haqlayıram. Gecə yuxuma girəndə 2-3 gün özümə gələ bilirəm. Yəni ona görə də bunu elə ötərli baxmaq lazım deyil. Bu məktəbin direktoru şəxsən əlbəlim sizə. Bu məktəbin bütün kollektivinə, bu tələbələrə, mən Azərbaycan Qarabağ əmləri, Vətən Şəhər Araşdırmaya Birliyinin 70 minlə yuxarı olan kollektiv adına minnətlarımızı bildirdik. Doğrudan da 270 nömrəli məktəblər qismində. Deyərəm, Surakhanı rayonunda məktəblər qismində
təkrarlanan məktəblərdən biridir. Zaten əvvəli haqqında apardığım ölçüyə görə, verdiyi təhsilə görə, verdiyi elmiyə görə. Yani, müəllim çox güzel duydu ki, sizin ötəyinizə nə düşür ancaq oxumaq, biliyə sahib olmaq. Biz inanırız ki, tez bir zamanda, inşallah, möhtərəm prezidentimiz, hörmətli başkomandanımız, Cənab İlham Heydərov Əliyev Afadını siyasət və eləcə də xalqımızın aprel ayındakı birliyini gördüyü o birlik. Biri gündən gündənə ordumuz gücünü qüdrətini bildirir. O gücə qüdrətə inanırım ki, tezliklə Cözum Bəcanlı kimi Qarabağın bütün köşələri hansı azad olacaq və Cözum Bəcanlı yaranan o vuruculuq, yaradılıq hamısı orada tətbiq olacaq. Biz Kamil müəllimdən, Ədalət müəllimdən 2-3 gün bundan öncə Cözum Bəcanlı olmuşuq, oradan gəlmişik, doğrudan adam baxanda heyran olur və istəmirsən kim gələsən. İnşallah bu günlərdə də Lələtəfiyyə istiqamətində, Kətdə istiqamətində səfərimiz olacaq. O tərəflərə baxanda elə bir an fikirləşdik ki, elə əmr verildi bu dəqiqə, bu saniyə hücuma keçirdi. Və o hücumla, o əmrlə də inşallah and ol Allah üçün alman kağıtdan müəyyən obyekti, subyekti səbəblər var. Bir an, Əlməz, sizin ikinci sinif məktəbin sinifinin sinif rəhbəri olan Qəhrəm Əlməni, mən İctimai Təşkilatımızın fəxri diplomu ilə sizin izazənizlə, sizin əlinizlə istəyərim təqdim edək və sizin də var idi təqdimimiz, təsir biraz çatdıra bilmədik. İnşallah yaxın günlərdə siz də təşkilatımızın hər hansı bir medali ilə inşallah olunacaq. Yəni təqdimat gedibdir, prosto elə bir moment vaxtdır ki, yəni çatdırıb yetirmək mümkün olmadı, yəni bildirsin rəhbərlik də təbrikdədir. Xanətinin hər bir üzvünün təbriki mənimdir. Bəli, bəli, bilirəm, bilirəm. Mənim xanətinin üzvünün hər biri təbrikdədir. Qəhrəm Əlməni uzun müddət tanıdığıma görə bilirəm o nə qədər vətənpərvər, nə qədər millətini, devlətini, xalqını, prezidentini sevən bir pedagogdur, bir ziyalı müəllimədir. Ona görə də biz gəlir sizin özünüzün əlinizdən. Elə siz təqdim edər, mən sizə deyə başlar. Deyə başlar. Sizi tanıtma İctimai Birliyinin sədri Qarabağ qazisi Şamil Sabiroğlu'ya söz verir. Hörmətli Şeyh müəllim, hörmətli Əli müəllim, hörmətli müəllimlər və əziz qonaqlar. Çox-çox üzr istəyirəm. Tezlikə çəkilişindən bir balaca ləngiyib, vaxta çata bilməmiz görə bağışlayın bizi, xahiş edirəm. Çünki məktəblər yönetmək düzgün deyil və inanın ki, gördüyü hadisələri, dedir, tezlikəsini canlı yetirir, mən qoyu gəlir, sırf bura gəldim ki, məktəblər gözləməkdə qismət belərmiş. Biz o günləri yaşamağa məhkum olduq. Mən Bakıda yaşayırdım. Rahat işim vardı burada. 89-cu ildən, 88-dən Milli Azadlıq Hərəkətində iştirak edən oğullardan biri olmuşam. Və bayrağa görə, Dərnəgül qəsəbəsində yaşayırdım. Azadlıq meydanına piyada gedən oğullardan biri olmuşam bayraq əlində. Və həmin gecə meydan dağıtılanda, 88-ci ildə tabur 4-dən 5-dən gecən gecə 2000 nəfər adam vardı o meydanda, onlardan bir də mən olmuşam böyülüb, bir gün ilə gedib istirahat eləmişəm, aparımlar bir yerə. Və könüllü olaraq Qarabağa gitmişəm və əslən də Qarabağlı deyiləm. Ömürgün yoldaşım Torunçlardan Xocaldan oldu, talim ora bağlandı. Və Xocalda tikinti, quruculuq işlərində oldum 90-91-ci illərdə. 91-ci ildə boyu deyim ki, Hüseyin mənim xatirəcəm, 283 sayılı məktəbin direktoru vardı Şüfa xanım. Onlar və başqa məktəblər 244-dən və digərləri qəbul edir. Mən Xocaldan 91-ci Novruz bayramında bir 15-16 nəfər məktəbini gətirdim Bakıya. Başını gəzdirir, yaxşı oxuyan tələbələri gətirir. Və təəssüflər olsun ki, o uşaqların bəziləri sonra şəhid oldu, hadisə zamanı. Və mən hər eyni zamanda səhər gündəlik informasiya gəzdirir müxbiriydim. Həm qərarım mən, həm sözüm mən çalışırdım ki, bu işlərdə dövbətimə Azərbaycan yenicə müstəqillik qazanmışdı. Çox çətin bir dövr idi, bilirsiniz, mən təkər uşaqları görmək istəmirəm. Və o zaman yazırdım, yazılarını yazmışdır ki, Xocalıya kömək olmasa Xocalı işğal olunsa. Mənim əzlərim, təəssüflər olsun ki, o zaman Ayız Mütəllibov rəhbərliyi altında olan aparat işləmədi. Ən azından mətbuata çıxan yerlər baxsaydılar,
Oğurlan teleqramı nəzərə alsaydılar, görərdilər ki, Xocalı hansı tarihə görmə belə bir yazı yazmışdım. Təəssüflər olsun ki, iki sahib qəzeti biraz geç çap olundu və yazı biraz geç işığı gördü. Yəni 27-ci faciənin təəssümünü. Yazmışdım ki, belə geçsə, yəni prezident Tərbov təsir görməsə, nə prezident aparat olacaq, nə onun əyləşdiyi bəyər prezidentlik kreslo. Və bax, şəkilləri görürsünüz, bax bu mənə. Bax, bu həmin şəkildə gördüyünüz sizi istəyirəm. Bax, bu mənə, həmin o Fransız günahı çəkib bu şəkildə, təşəkkür edəm əzlərim. Bu da mənim çəkdiyim şəkillərdən biridir. Təəssüflərsin, bugün gələ bilmədi, Hüseyin Ağa adında bir qardaşımızdır. Bax, əlil məktəblər, sizi yormaq istəyəmən, baxın, uşaqlar baxmaq istəyir, sonradan görəcəksiniz, görəcəksiniz sonradan. Bu, Xocalı sakinidir. Üzr istəyirəm, ailəli bir oğluydu. Könlü olaraq orduya gedir, Xocam da böyük bir silah yox idi Xocalı. Nə vardı ki, bir BTR vardı, 5-6 tüfəng vardı, 1-2 dənə avtomat vardı, açıqda çətin idi, amma müdafiə edirdi. Ermənilər bunu da əsir götürürlər. Əsirlikdə hərbi formada olduğuna görə başını... Mənim əzləndir, siz ala bilmədiyə görə elman mənimi satmalısan, falan kəs belədir deyəmini qabına sındırırlar. Və ondan sonra da, üzr istəyəm, ağzına lom deyirlər də, bizdə mantrofka deyil, nə deyirsiniz, bilmirəm, o dəmiri salıb, işlərini sadırlar, işlərini sındırırlar, deyirlər. Bax, erməni vəhşiyyəyi budur. Digər bir şəkli göstərəcəm. Bax, salıb mənim, bax, deməli, əzlərim, o gələn, bizim qadınlarımız, qızlarımız yeriyə bilmədilər. Ayaqlarını dondurmuşdu və yaxdakı çoxu ayaq yandı. Buradan Gürovdan çıxan ermənilə gülə-gülə gelirdilər. Biz istəmirdik ki, onlara bir təhqir edək ki, sabah gedib orada əleyhimizə işlətsinlər. Hacı Ədələt gözəldir o şeylə, mənim məlim bilir. Hamımızın gəlir, Əzəbəzətin gəlsinirdi. Və 26-cı axşam Bakıya təhsili məlumat verdi, inanmadılar. Dedək ki, ola bilməz. Axı bizdə məlumat var ki, Xocalıda 2 nəfər adam ölüb, Xocalı şal olunmayıb, ağladım. Telefonda zəng edib Bakıya məlumat verdi, ağladım. Mənim əzlərim, unutmayın, mən Azərbaycan mətbuatında ikinci bir olmayan səhər qəzetinin 2 milyon tirajdan çıxan bir qəzetin müxbiri olmuşam. Yanvar fəaliyyətində də, Xocalıda da bizim qəzet birinci olaraq məlumat verdi. İlk məlumatı Xocalıda mən vermişəm, Şamil Zafiroğlu. Alnım açıldığına görə mən deyirəm, fotoları mənim çoxum, mən sevmişəm. Rəhməti Çingiz Mustafayev, mən də 2 gün sonra gəlir hadisə yerinə. Mən bunu deyirəm, biləsiniz, tarix namını deyirəm, biləsiniz. Məlumat verdim, 27-cində qəzetdə məlumat çıxan kimi Milli Məclisdə, o vaxt Ali Səbət deyirlər, aləm dəyər bir günlə. Aktivitə deyirlər ki, 2 nəfər adam ölüb, Xalq qəzeti yazır ki, 2 nəfər adam ölüb, Səhər qəzeti yazır ki, ölənlərin sayı yüzlərlədir. Mənə zəng elələr ki, pirtəyə çıxdılar Ağdamı, çıxdılar ki, ay Şamil, sən şəkil çəkmişsən, dedim, bəli çəkmişsən, niyə göndərmişsən, dedim, necə göndərim? Bilmirsiniz, burada nə oyunlar getirdi, bəli, onda çox böyük siyasi oyunlar getirdi. Və erməni terrorçuları, onları müdafiə edən qüvvələr bundan istifadə edir Xocanı, işğal etdi, Qarabağ işğal etdi. Bu günləri alnımız açıq, niyə görə? Bizim doğrudan da, səmimi deyirəm, İlham Əliyev kimi ayrıbaşı komandamız var. Bizim Zakir Həsənov kimi müdafiə nazirimiz var. Bizim Daxil İşlər Naziri Ramiz Sumov kimi generalımız var. Mədəd Qulir kimi maşallah dövlət təşkilatının rəisi var. Mən fəxrim, həqiqətən deyil. Gəlin onları bir alışacaq mənim əzlərim, gəlin. Mənim əzlərim, bu günə qədər İlham Əliyev çıxıqlarında söylüyordu ki, çox yol gəldim sizi, bilim istəyirəm məktəblər yormaq. İlham Əliyev çıxıqlarında söylüyordu ki, İravanla bağlı qeyd edirdi. Amma İlham Əliyev digər toprağı qaldırdı o məsələ. Bu elmə məsələ deyil, artıq mesaj verdi ki, ya erməni öz xoşu ilə oradan getməlidir, ya biz savaşa hazırlaşırız. Ben inanıram, əmin edirəm sizi ki, Beyat Hüseyin Məhəmmə söylədi çıxındakı o gün çox yaxındadır, mənim əzim, Allahın dostu yaxındadır. Ürəklə o qədər inanıram o günlərin gəlməyinə ki, inşallah biz işğal altında olan torpağımızı qaydacaq və böyük zəfər yük olacaq. Bu günlərdə Məhəmmə əzim söylədi, Hüseyin Məhəmmə biləsiniz, mən əvvəlki rəhbəri ilə də çox gözəl münasibətim oldu. İndi də sizin rəhbərlərin işləri bir gecə çox tədbirlərdə iştirak edirik. Sözü əvvələn söyləmişəm ki, əyalət məktəblərində olan təlim, tərbiyə, olan nümunəvi çıxışlar şəhər məktəbində, Bakı mərkəzində yoxdur. Yəni bunu incimətsinlər, belədir. Dəfələrlə söyləmişəm, həqiqətən də. İstər 190 nömrəli məktəb olsun, istər 20 tarih listeyi olsun, oluruq, tez-tez o tədbirlərdə oluruq. Mən bu dəqiqə böyük, möhtəşəm bir pedagogik universitetin zalından çıxdım, televiziyaya çıxdım, ondan bura gəlmişəm, böyük bir tərdən. Amma nə dəxil var ki, bu gündə bir vaxt burada 281 dənə keçirdi o tədbir gözəl qaldı Gülşən xanımla. Bu müəllimin də ürəyinə quzu kəsin, əli müəllimin insanları var olsunlar həqiqət, məktəbin müəllimləri var olsunlar, uşaqlar var olasın, qalib sizinlə olacaq insanlar, oradan da.
Ve ben bir əsgər kimi yenə hazıram. Ali Başkomandanın əmri ilə son vəqəti savaşa daxil olaq inşallah. O qələbə sevincini bu xalqımıza yaşadaq. Allah şəhətlərin ruhunu şad etsin. Sağ olun. Rəbli Asif Məhərrəmovun qardaşı, Milli Qəhrəmanları Tanıtma İctimai Birliyinin sədri müavini Ədalət Məlimə verilir. Təşəkkür edirəm sizlərə, xoş gördük, təbrik iştirakçılarla. Valla oturanda bir şaşırdım ki, nə danışım, bu uşaqları görəndən sonra adam ağrıya düşür, bu uşaqların təsiri altına düşür. Yəni bu həyatı biz canlı yaşamış insanları, mən yer yerində fərq edirəm ki, mənim anam şəhər arasıdır, Milli Qəhrəman arasıdır. 5 oğlu var, 4 oğlanın 4-lü kürdə yanası var. Yəni, vaxt var ki, bizim babalarımız mələmi dedi ki, baba Allah o qədəsin müharibə zamanı artıq bir olub, filan olub, filan olub. Biz bir qədər yuxu kimi baxırdıq. Bir gün qədər burada oturan qardaşlarımızın canını biz həmən hadisənin yaşanmış insanı, bu nağıl deyil. Biz buna biz nağıl kimi edir, hansı bir səhnə kimi baxırıq, amma onu yaşayan, onu görən, hər dəfə Allah bilir ki, bir də təcrübəndə hansı istərlə yaşayırsan, hansı o zamana qayıdırsan, canını görmək, canını yaşamaq, bunun ifadə eləmək, ifadə eləmək olmaz. Yəni, istəməndir. Mən təşəkkür edirəm bu məktəbin kollektivinə. Yəni, bu məktəb haqqında yol gələndə biz təsiratımızı bölüşdüyüm əhəmələndən. Doğrudan da əyalətdə, Bakının mərkəzindən qıraqda olan məktəblər, mərkəzdə onun qat qat üstündür. Bir yaxınada çox yuxarıdanda oldum. Bir kollektivlə orada bir səhmək yazmışlar. Allah'a and olsun, bütün oturanlardan sağladı. O cür formada, yəni bir gün mən belə düşünürəm ki, sağ olsun məktəbdəki bu uşaqların yaddaşı daşdır. Yazılacaq bu həyatı yaşayıb, görür bu uşaqlığında. Təbii ki, belə bir şey var ki, mən həyatımın bir mənasını deyim ki, Çingizlə, Mustafayevlə bir yerdə olmuş, onun efirlərini görür ki, qoymuşum, maşına qoyduq, düşdü, götürdü, betirdi və Allah rəhmət eləsin, Xarizənin oğlu Təbrizlə, Təbrizlə bizimlə bir yerdə görüşmüşdü, onun qafa ayırdı. Bizim yanında o vaxtı biz Ospiri yanvar ayında ki, hocanın kömək məsələninə getmişdik. O vaxtı hanım Ospirindən fəriyə gelirdi, bizə kömək edirdi. Bir ata ki, yoldaşına deyir ki, gözün aydın, oğlumuz şəhid olub, mən arz edirəm bütün qadınlarımıza, analarımıza, atalarımıza, o öyrətdir uşaqlar böyüsün. Yəni biz siz nətərdir, Türkiyədə nətər deyirlər ki, bir gün təbrik edirlər. Mən istəyirəm, mənim Azərbaycanım, sözdə yox, əməldə vicdan, hər bir şeyin dünyada vicdanla böyük silahı yoxdur. Dünyanın ən böyük silahı vicdandır, onun ruhudur. Əgər ruhun varsa, biz o vaxtı Xocada çıxanda 360 nəfərin 56-nın avtomatı vardı. Xocada kömək yoxdur. Neylə gedəsən, tam topun qabanda acizsən, qardaş. O vaxtı dövlət yox idi. Orada olan, burada bütün Azərbaycan xalqı iki nəfərə. Ruhundan ruhuna borcu var, şəhərdən ruhuna borcu var. Yəni bu iki gəlməsək Azərbaycan yox idi. Bölünmüşdü, biri nə bilim, bu tərəfə bölünmüşdü, biri sağa bölünmüşdülər. Yəni mən deməkdə istədiyim məqsədini valla qocanda nə deyəcəyimi, nələr, hərdən başladığı adam təsir altına düşür. Mən təşəkkür edirəm bu kollektivə. Mən biləm ki, buna nə əziyyətlərə çəkilir. Uşaqların bu əziyyəti yerdə qalmış, onun yaddaşlarına ömürlük yazılacaq ki, falan səhnə oynadım, falan yoldu, biz yaşamış bu həyatı. Sağ olsun, Ali Başkomandan, mən cənab prezidentimlə münasibətim olub. Moskvada o mitinqdə, 20 yanvar mitinqinin böyük iştirakçılarından biri olmuşam, mən ona qürur duyuram. Yəni, o vaxtı Moskvada yaşayırdım. Yəni, Azərbaycanı belə görmək istəmirdim. Mən istəyirəm güclü olsun. Təbii ki, aprel ayında, 2016-cı ildə ikisində müharibə başlayan günü bizə əmr verdi. Hərbi formada biz hələn günü Lələtəpədə olmuşuq. Ayın 5-inə kimi. İmkanımız qədər nə yapacaqsa, dövləti dəstəyik, hər məşədə. Oranı əsgəriyik. Mən sizlərə təşəkkür edirəm. Mən bunları görəndə sevindim ki, deməli Azərbaycanda vaxt var idi ki, bizim babalarımız, nənələrimiz üçün olan ki, bizim yerləri nə edirdik, söyləmirdilər. Amma bugünləri bizim bu babalarımız, bizim bu kollektivimiz, biz bu Xocalı hadisəsini xahiş edirəm bir dənə ki, tək fevral ayında Xocalı gündür,
avuçta, mayda, sentyabrda. Yani aynen insanı bize demeyeyim. Yani tek özet bir söyleyeyim ki, Koçalı Partiyesi'nden diğer 2-615 nefer görüyorum. 900 neferdi. O Koçalı'da ölenlerin sayı 613'tü. Yüzde ben onların adı da yoktu. Yüzde ben esirleden olan yoktu adı. Yani tek Koçalı'da Marbeli'ydi, Meşeli'ydi, Karakent'ti, Kutsular'dı onların. Onları da parti ederler. Düz onların sayı oldu 290 neferdi. Bunlar da oldu 800 nefer. Ona göre Koçalı'da çıktı. Yani bu yaddaşlar insanın yaddaşı, ruhu, iki şeyi unutmayın, bir vicdan, bir ruh. Bu iki şey Azerbaycan halkı, Türk halkının silahıdır. Sizlere teşekkür ederim, ben ben doğrudan da böyle bir cennet mektedere gidip bakırız. Merkezde görmediğimi hayatı şükür olarak, rayonlarımızda, Bakıngıraf kentlerinde, Mehmet'in sizin hakkınızda, bu cennetli bu mektep hakkında hıyla söhbet edildi. O delilerle bunu görmeyi sevindim. Sizlere teşekkür ederim, minnettarım. Azerbaycan halkına uğurlar olsun. Ben arz edelim ki günler ben tebrik edelim. Bazı yoldaşlar var. Brede Ordu'da 23 Fevrat Çiler Bayramı. Dedim kardeş Çiler Bayramı galiba bayramıdır. Azerbaycan halkına Çiler Bayramı kısmet etsin. Hiçbir kişi dermez ki benim bayramımdır. Ama bayram olacaksa kişi galiba çalacaksa Çin torpağında Ermeni olarak öğretmez. Çin torpağı arası bahsi kralda kalmaz. Kısası olan kişi özüne değen bir sözü deyen ki, ben kişiyim, senin torpağınla birleşme torpağı altın olmaz. Benim üzülü sinirim ifademe, kardeşim, milli kahramanlığım gelir edemedi. Ben torpağım şehirdi, şehirdi. Kürop'ta bacım var ama ordunu bıra bıra bilmeden. Onun da sağ olsun. 96. yılda anama verdi ondan ben medalı. Yani bizim medaldı, falan tarihti, falan merham sütü terdi. Bunlar bizim zaman gelecek ki, kimin kahraman olduğunu, tarih olacak onun medalın. Onlar bizim kahramana çoktu. Bugünlerin 215 milli kahramanımız var. Onun o geçsi sağdı. Ben hemen teşkilatta işliyorum. Ünsiyetli olan kahramanın torpağına esir olmaz. Sizlere uğrar edeyim. Ben sizlere bir buyrukta edeyim. Ben fahir edeyim. Ağrı başkanlarını da çok istiyorum. Devletimi de istiyorum. Kaldımı da istiyorum. Ama ben düzeltiyorum. Ben de tamam babamın kadar üstüne gitmek istiyorum. Niye gitmek istiyorum? Ben babam kadar ardımdadır. Kocalı çan günü, namusuma hamd olsun. 8 adamla şehit oldu, çarda çarda. Eğer bu zaman çıkmasaydı, Kocalı bir nefer de çatılıyordu. Onda devlet yokuydu, devletçiliğimiz yokuydu, silahımız yokuydu. On güdret var idi. Sizlere galiba arz edilirim. Allah sizlere değmesin. Her tarafa gönül yaşayacağım. Teşekkür ederim, minnettarım. Sözü bağışlıyor. Əli müəllim, əvvəlcə sizə, sonra bu təşkili təşkil edən insanlara çox təşəkkür edirəm. Həqiqətən, bu yaxınlarda yanvar ayında burada tədbirdə olmuşdum, 20 yanvar hadisələri ilə əlaqədar. Mən də 20 yanvar şəhid ailəsiyəm. Bu ağrının dərdin nə olduğunu başa düşüb və dərk edirəm. Ancaq bugünkü tədbir elə bir ki, bütün ağrılarımızın, dərdimizin üstündən bir xətt çəkdi. Gələcəyə işarə olan, vətənpərvərliyə işarə olan, qələbəyə işarə olan bir tədbir idi. Bu tədbir ürəyimizdə qələbə izi saldı. Gün o gün olsun ki, biz Qarabağda bu tədbiri keçirik. Bəli, bizim ağır günlərimiz yanvar, bir iki yıl sonra fevral ayı oldu. Ancaq unutmayaq ki, yanvar fevraldan sonra Novruz bayramımız gəlir. Novruz bayramı isə arxasında Afrin hadisələrini gətirdi. Bu qələbəyə bir birinci addımımız oldu. Və inanıram ki, Afrindən sonra gələn may ayında bizim qələbəmiz olacaq. Biz öz qələbəmizi qoyduk. Yəni ki, bu çox uzaqda deyildir. Bu lap yaxındadır, bir addımımızdadır. Ali Başkomandan bu saatdə əmr versə, mənə elə gəlir ki, bax, bu balaca balalar da nə isə edəcək. Burada əyləşən hər bir xanımlar da, məktəblilər də, qardaşlarımız da müharibəyə sarılacaq. Vətən uğrunda deyib, vətən müdafiəyə qalxacaq. 280 nömrəli məktəbin direktoru Nizam müəllimə verilir. Həqiqətən bu tədbiri hazırlanmasında dolu olan müəllimimizə, şagirdlərimizə və digər şəxslərə çox təşəkkürünü bildirirəm.
Əli müəllim, siz də sağ olun. Bu tədbir sizə gələcək uğurlarımıza aparan igidlər yetişdirmək üçün bir yoldur. Çox təşəkkür edirəm. Mehmet Çakir, bir daha bizimle birbirimize oturduk. Ben bu noktada yaşadıklara ister bu adı ediyorum. Tamamen bir daha minnettarım ediyorum, çok çok. İhtiyacını da ters koyuyorum. Dedi Çakir, Uğur'un geldiğiydi. İki millet bir, iki devlet bir millet. Azad Yaşar Atatürk deyip, Türk'ün Türk'ten başka dostu yok. Biraz da evvel, yani düşmandan diye çok dostu olmuş. Bu millete, bu halkı, ne vakti yaşlıysa, o vakti Türk halkları üstüne geldi. Biraz da öne giderek, Mahmud Kaşgarlı'nın sözüyle desem, 21. asır Türk asırıdır. Ben inanıyorum ki, hakikaten de bu asır Türk asırı olur, Türk halklarının sözlerine deyildir. Bunu uzağa gitmeyin. Suriye'deki Türk hafızalarını, Türk ordusunun reşaliyetini, biraz önce qeyd elədiyiniz Afrin hadisələrində Azərbaycan ordusunun qəhrəmanlığı, bunların hamısı bu əsrin həqiqətən də Türk əsri olduğunu zamanı düşmanlarımıza göstərir. Biz inanırıq bu. Və bu gün hər birimizin qəlbində, ürəyində bu ağrını, bu çəkin deyil, uda-uda diqqətlə qulaq asarsa və yaddaşımıza həd gedir, inanıram hep ki, bizim bu balalar heç vaxt onu yaddan çıxartmıyor. Boylarına baxanda nisbətən böyük görürlər. Ancaq bu gün ikinci sinif şagirdini, bu dərdi, bu bəlanı belə çətin də olsa bizə çatdırması kollektivimizin adından, eyni zamanda gələn qonaqlarımızın adından gələn adına, sənə evlatlarınıza, uşaqlarınıza artıq o uşaqlar, o dəstəkli uşaqlar hansı bütün balalarınızdır. Onlara minnətdarlığını edirəm, onlara sağ ol deyirəm, onların valideynləri minnətdarlığı bildirirəm ki, belə bir evlat, belə bir uşaqlar böyüdüklər və himini budur qoyulan evlatların yəqin ki, heç vaxt milləti basılmaz. Həməşə milləti ayaq tutur. Bir də hamınıza təşəkkür edirəm. Çox sağ olun və eyni zamanda bu yaxın günlərdə bizim Xocalı faciəsi ilə əlaqədə keçirilən İnşara Şehidin faciəsində birinci yerə layiq görülmüş şagirdlərimizi Hüseyin Məllim icazə versəydi onları təbrik edərdim. Deməli, əhəd ol əhəd. Əhəd, neçə sinif şagirdsən? Təbrik edirəm. Mən Yusuf qızı, Suraxanı rayonu İsin Qaranzaydadına 270 sayılı orta məktəbdə iqtidai sinif müəlliməsiyəm. Artıq 34 ildir ki, bu sahədəyəm. Baxmayaraq ki, yuxarı sinif müəllimlərindən fərqli olaraq, biz balıcı uşaqlarla işləyirik və bu tədbirin əsas iştirakçıları ikinci sinif şagirdləridir. Öz uşaqlarımdır, iki sinif idi. Tədbirimiz
qanla yazılmış tarifimiz adlanırdı. Və deməli bildiyimiz kimi Xocalı faciəsi 20-ci əsrin ən dəhşətli faciələrindən biridir. Və bugün biz balaca uşaqların gözü ilə ona baxmaq istədik. Onların fikirlərini, onların duyğularını önə gətirmək istədik. Bilmirəm nə dərəcədə buna nail olduqsa. Amma var qüvvəmizlə həm bu səhnənin tərtibatında, həm ssenarinin yazılmasında, uşaqların tədbirdə iştirakında çalışdıq ki, bütün o hadisələri qismən də olsa görsədik, oturan tamaşaçıya çatdıraq. Sinifinin valideyn komitəsiyəm. Bu işdə sinif rəhbərimizin çox böyük əməyi olub, valideynlərin əməyi olub, uşaqların əməyi çox olub, rəhbərimizin, Əli müəllimin əməyi olub. Hər birinizə çox təşəkkür eləyirəm. Düz bu bizim faciəmizdir, unudulmazdır, unudulmaz tariximizdir. Ona görə bu tariximizi unutmamalıyıq, bu yaddaşımızı unutmamalıyıq. Ölənlərimizə Allahdan rəhmət diləyirəm, ailələrinə səbir diləyirəm. Və hər birinizə çox təşəkkür eləyirəm burada iştirakınız üçün. Burada iştirak edən hər kəsə çox təşəkkür eləyirəm. Çox sağ olun. Azərbaycan Qarabağalıları Vyetran Şəhədə İctimai Birliyinin Zamra filialının sədri 2-ci qrup Qarabağalı Məhəm Mehdiyev. Bugün Suraxanı rayonunda yerləşən 270 nömrəli məktəbdə Xocalı ilə bağlı tədbir keçirildi. Oradan çox yüksək səviyyədə 2-ci sinifləri hazırladığı tədbirdə, ancaq onu 2-ci sinif tədbiri kimi demək olmazdı. Çox yüksək səviyyədə tədbir hazırlanıb. Ümumiyyələ bir sözə deyim ki, bu 270 nömrəli məktəb vətənpərvərlik mövzusunda keçirdiyi tədbirlər demək olar ki, ən birinci öndə gedən məktəblərdən biridir. Xocalı faciəsi elə bir faciədir, onu tək fevral ayında yaşamaq yox, il boyu yaşamaq lazımdır. Və Xocalı faciəsi yox, onu biz Xocalı soyqırımı deməliyik və Xocalı soyqırımıdır. Xocalı həmən gün şəhid oldu, Xocalılar ona şəhid oldu və ona görə də bu Xocalı soyqırımını uşaqdan böyüyə hamı yaşamalıdır və yaşayır da. Elə etməli ki, bizim səsimiz Respublikamızdan kənara çıxsın, Respublikadan kənarda eşidilsin. O Respublikadan kənarda eşitmək üçün də biz ilk növbədə orta məktəbdən başlamalıyıq, o tələbələrə başa salmalıyıq. Kim bizim Xocalı kimin gözəl şəhərimizin soyqırımına, niyə oldu, kim tərəfindən oldu, onu başa salmalıyıq. Və biz inanırıq, inşallah tez bir zamanda, biz inanırıq möhtərəm prezidentimiz, hörmətli Ali Baş komandarımız apardığı siyasətə, daxili xarici siyasətə, biz inanırıq gücü gündən qüdrətlənən, güclənən, qüvvətlənən ordumuza, biz inanırıq aprelin ayındakı xalqımızın birliyinə, inşallah müharibə yolu ilə də olsa, biz o torpaqları azad edəcəyik və bir şey də vurğulayım ki, Azərbaycan Qarabağalıları Vətən Şəhid İctimai Birliyi 70 mindən artıq üzvü var. Hər bir üzvü bir nəfər kimi sıx möhtərəm prezidentimiz, hörmətli Ali Baş komandamızın arxasındayıq. Onun əmrini gözləyirik. Hansı gün əmri versə, o günü baxmayaraq biz Qarabağ qaziləri, Qarabağ müharibə veteranları, baxmayaraq şəhid övladı var, şəhid övladıdır. Hamımız bir nəfər kimin ona dəstəyik, prezidentimizin həmrəyik, Ali Baş komandanın həmrəyik və əmrini səbirsizlə gözləyirik. İnşallah tezliklə Qarabağa çalarıq. Çox sağ olun. Əziz və hörmətli Ümid TV izləyicilər, biz bugün 270 saylı orta məktəblərin tədbirimizi ilə yaxınlaşdırdıq.